Adildinin Fermanı tərk edəcəyini desə də, hara gedəcəyi barədə açıqlama verməmişdi. Bakıda fəaliyyət göstərən Venera Model Agentliyi yaradıcı heyətlə əlaqə saxlayaraq bir model ki modeli bəyəndiklərini və onunla işləmək istədiklərini qeyd etmişdilər. Agentliyin təklifini dəyərləndirən yaradıcı heyət onlarla işləməyə razılıq verir və indi Adil bu məqsədlə Bakıya yola düşür. O, heç kimi narahat etmədən Fermanı tərk edir. Bu arada Adil göndərildiyi ünvana çatır. Onun imicini dəyişməyə ilk olaraq saçından başlayırlar. Adil yoxluğunun fermada səbəb olduğu Haustan xəbər salda yollanır qrim olunmağa. Don't do this.